Hər vaxtınız xeyir olsun. Bugündən etibarən həftədə bir dəfə olmaqla dünya çempionlarının yaradıcılığından və həyatı haqqında sizlərə danışacağam. İlk dünya çempionumuz Wilhelm Steinitz olmuşdur. Wilhelm Steinitz 1836-cı il may ayının 14-də Praqada anadolmuşdur. 12 yaşında ikən şahmat oynamağı öyrənmişdir. 1858-ci ildə Politexnik İnstitutunda oxumaq üçün Viyana'ya köçən gənc Wilhelm buradakı şahmat klubunda əla təcrübə məktəbi keçir. 4 il sonra London turnirində çıxış edərək 6-cı yer tutur. Turnirdən sonra Steinitz peşəkar şahmatçı olmaq qərarına gəlir. Beləliklə, onun 40 il davam edən şahmat karyerası başlanır. Bu müddət ərzində bir çox turnirlərdə çıxış edərək qələbələr kazanır. Belə ki, 1870-ci ildə Baden-Baden turnirində ikinci, 1873-cü və 82-ci illərdə Viyana turnirində birinci və ikinci, 1882-ci il London turnirində ikinci yeri tutur. 1866-cı ildə Wilhelm Steinitz qeyri-rəsmi dünya çempionu Adolf Andersen'i gözlənilmədən məğlub edir. 8-6 hesabı ilə qalib gələn Steinitz özünü dünya çempionu elan edir. Lakin şahmat həvəskarları Morfiya qalib gəlməyən yeni çempion barəsində eşitmək belə istəmirlər. Ona görə də London turnirinin yeni qalibi 1883-cü ilin yanvarında Morfi ilə oynamaq üçün Yeni Orleana getmək qərarına gəlir. Qeyd etmək istərdim ki, Morfi də qeyri-rəsmi dünya çempionlarındandır. O, Morfinin evi ətrafında gecə-gündüz dolaşaraq bu sirli şahmatçını görmək istəyir. Ancaq Morfi onunla cəmi 10 dəqiqə görüşməyə razılıq verir. Özü də belə bir şərt qoyur. Söhbət zamanı şahmat haqqında bir kəlmə belə danışılmamalıdır. 1883-cü ilin yayında şahmat həvəskarları yeni bir ulduzun peyda olmasından xəbər tutdular. Londonda keçirilən beynəlxalq turnir Johannes Kuerthold'un inamlı qələbəsi ilə başa çatmışdı. Onun turnirdə göstərdiyi nəticə Steinitz'in nəticəsindən 3 xal çox idi. Bir il sonra Morfi vəfat edən kimi hamı başa düşdü ki, ən güclü şahmatçı kimdir sualına Steinitz'lə Kuerthold arasında keçirilən görüş cavab verməlidir. Qərara alındı ki, 1885-ci ildə bu iki şahmatçı arasında bir ildən sonra dünya çempionu adı uğrunda keçiriləcək birincilikdə iştirak etmək üçün rəsmi müqavilə bağlansın. Bununla da dünya şahmat həvəskarlarının çoxdan gözlədiyi birincilik start götürdü. 1886-cı ilin yanvarın 11-də New York'da şahmat tacı uğrunda yarış başladı. Maçın şərtinə görə yarış 10 qələbəyə kimi davam etdirilirdi. Heçicələr hesaba alınmırdı. Maçda hadisələr dramatik vəziyyətdə keçirdi. Startda idman xoşbəxtliyi Skvertortun tərəfində idi. Skvertort birinci görüşü uduzsa da, o oyunda dönüş yaradaraq dalbadal 4 qələbə kazandı. Görüşün qalan hissəsi San Luis şəhərində davam etdirildi. Burada Steinitz daha yaxşı çıxış etdi. O, bir görüşdə Heziçəyə nail olaraq dalbadal 3 dəfə qələbə kazandı. Rəqiblərin imkanları bərabərləşirdi. 10-cu görüşdən etibarən Steinitz masada üstünlüyü ələ alır. O, 6 görüşdə qələbə kazanaraq cəmi bir oyunda məğlub olur və 4 görüş Heziçə ilə başa çatır. Beləliklə, 10 qələbə, 5 məğlubiyyət və 5 keçici hesabı ilə qalib gələn Steinitz rəsmi olaraq dünya çempionu adına layiq görülür. Bununla da çempionlar dövrünün inamlı yürüyüşü başlandı. Dünya çempionu olduqdan sonra Steinitz dəfələrlə çempion titulunu qorumaq üçün yarışlarda iştirak etmişdir. 1894-cü ildə isə şahmat tacı uğrunda mübarizədə Lasker'e məğlub olmuşdur. Steinitz 1900-cü ildə vəfat etmişdir. Wilhelm Steinitz şahmatın inkişafında böyük xidmətləri olmuşdur. Mövqeyli oyun məktəbinin yaranması onun ən böyük xidmətlərindən biridir. Steinitzin fikrincə, şahmatçı plan üzrə oynamalıdır. Plana əsasən şahmatçı mövqe üstünlüyünə malik olandan sonra kombinasiya quraraq hücuma keçməlidir. Əgər bu imkan əldən buraxılsa,
oyun uduzula bilər. Mövqe üstünlüyü, fiqurların inkişafı, mərkəzin əllə keçirilməsi, iki filin üstünlüyü, şah cinahın zəiflədilməsi və s. amillərdən asılıdır. İndi isə William Stenitz və Squirtort arasında keçirilən dünya çempionluğu adı uğrunda maçlar arasında ən maraqlı partiyalardan birinə baxaq. E4, E5, ATF3, ATC6, FilB5, ATF6. Bildiyimiz kimi FilB5 İspan oyunu adlanır. Bundan öncəki maçda Stenitz D3 girişi əvəzinə qala qurma girişini də etmişdir. D3, D6, C3, J6, D4, FilD7, ATBD2, FilJ7, D vurur Y. Burada qaralar ATY5 girişini etmişdir. Yox, əgər ATY5 deyil, D-yə vurarsa, o zaman biz FilC6 vururuq. FilC6, ATY5, FilY4, Vəzir A4. Vəzir A4 girişindən sonra ağlarda üstünlük yaranır. ATY5 girişinə ATY5, D vurur Y. Əgər D-yə deyil, B5-dəki fili vurarlarsa, o zaman ATF7, Şah F7, Vəzir B3, daha sonra isə B5-dəki fili vururuq. Oyunda D-yə olmuşdur. Vəzir Y2, B5 xanasındakı filimizi müdafiə edirik. Qala qurma, fil D3, Vəzir Y7. F3, fil C6. Fil C6 girişin əvəzinə fil E6 daha məqsədə uyğundur. Çünki fil C6-da gördüyümüz kimi heç bir yerə hərəkət edə bilmir. At B3. At B3 girişi səhv gedişdir. At F1 gəlmək, sonra fil Y3-ə gətirmək daha düzgündür. Bir neçə girişdən sonra at B3-ün səhv olduğunu daha aydın şəkildə görəcəyik. A5, fil Y3, at D7, H4. Ağlar şah cinahında hücuma keçiblər. A4. At D2. Gördüyünüz kimi at F1-də olsaydı, burada artıq temp itirməyəcəkdi. Ağlar at D2 gəliblər. H6, H5, J5, at F1. Az öncə də qeyd etdiyim kimi, ağlar birbaşa at F1 keçi gəlməyə daha düzgün idi. Çünki burada artıq ağlar 2 temp itirdi. Böyük gəldilər, sonra yenidən atı D2 xanasına qayıtdılar və at F1 geri qayıtdı. At C5. D3 filini vermək istəmirik, ona görə fil C2. Top D8, at C3. At C3-ün məqsədi atı F5 xanasına gətirməkdir. Burada qaralar fil D7 girişini ediblər. Lakin bu səhv gedişdir. Fil D7 girişini məncə çox insan edər. At F1 girişi qorxulu görünə bilər. Lakin bu heç də belə deyil. Çünki sadəcə biz atımızla qaralara hücum edə və avtomat edə bilmərik. Burada qaralar fil F8 girişini edə bilərdilər. At F5-ə isə sadəcə olaraq vəzir F6. Daha sonra topları D xəttində qoşalaşdıraraq atı E6-ya gətirə bilərdilər. Eyni zamanda F8-in əvəzində sadəcə atı da geri çəkə bilərdilər. At E6, at F5-ə, vəzir E8. Sonra isə fil B5 girişi də var idi. Oyunda fil D7 olmuşdu. Ağlar uzun qala qurur. C6, top D2. Burada B4 girişi səhvdir. B4 girişinin səhv olduğunu təbii ki, açıq aydın görünür. Çünki biz uzun qala quraraq şahımızı gizlətmişik. B4 gələn zaman isə artıq vəzir cinahında şaha artıq təhlükələr yaranır. A vurur B, A vurur B, top A1 şah. Şah B2 gələrsə isə at D3 girişi var. Daha sonra isə Vəzir D3 misal üçün vurarsa və yaxud da fil D3. Vəzir A3, şah C2, vəzir A2 mat oldu. Ağlar top D2 girişini etmişdilər. Fil E6, at F5, fil vurur F5, YF, top D2, vəzir D2, at D7. Burada ağlar J4 gələrək piyadaları daha da möhkəmləndirirlər. At F6, at F6 girişinin məqsədi atı D5 və Y3 xanasına gətirməkdir. Və vəziyyəti qiymətləndirərkən burada görürük ki, ağların vəziyyəti biraz daha yaxşıdır. Çünki gördüyümüz kimi J7-dəki fil daha pasivdir. Demək olar ki, heç bir hərəkəti yoxdur. Ağların 2 fil üstünlüyü var. Ona görə bu vəziyyəti hal-hazırda ağların yaxşı vəziyyəti kimi qiymətləndirmək olar. Fil E4 gəlirik. Fil E4 girişinə qaralar top D8 girişini edirlər. Top D8 də yaxşı girişlər sırasında deyil. Bəziləri hücum ediblər hal-hazırda. Bəlkə də burada top D8-in əvəzinə at E4 vurmaq daha məqsədə uyğun idi. Vəzir C2, A4 piyadasına da hal-hazırda hücum etmişik. Burada yenə də qaralar at E4, F7, B5 girişini etsələr də heç etməyə yaxın idilər.
At D5 gedişinə fil F2. Təbii ki, burada D5-dəki atı vurmaq yaxşı deyil. Çünki D5-dəki atı vurduqdan sonra qaralar C-də vurur və bir neçə keçdən sonra artıq E5-dəki piyadanı hərəkət etdirib E4 gələ bilərlər, əks hücum yarada bilərlər. Və qaralar E4 keçirdikdən sonra biz artıq J-dəki filə zəif fil deyə bilmərik. Fil F2 gedişinə qaralar B5 oynayır. A3 gəlir ki, B4 gedişi olmasın. Fil F8, top D1, vəzir B7. Vəzir B7 də yaxşı gediş deyil. Vəzir çünki D8-dəki topu qorumağa daha məqsədə uyğundur. Vəzir E8, C4 gəldiyi zaman at F4 gəlir. Ancaq vəzir B7 gəldiyimiz zaman burada C4 gedişi var. C4 gedişini artıq atı qaça bilmirik. Atı qaçdığımız zaman D8-dəki top itirilir. B vurur, C oynayır qaralar. Burada heç olmazsa top C8 gedişini oynamaq olardı. Top C8 güclü gedişdir. Çünki hal-hazırda biz C-də vura bilmirik. C-də gedişi var və vəzir itirilir. Top C8 gedişinə top D3, at F4. Top D2, B4, vəzir A4 dəki piyadanı vururuq və burada ağların vəziyyəti bir az yaxşıdır. Ancaq qeyd etdiyim kimi B-C gedişi daha zəif gediş hesab olunur. Vəzir vurur C4, top B8. Topu D2-yə gəlirik və B2 piyadamızı qoruyuruq. At B6, vəzir C3. Vəzir C6 vurmaq təbii ki, səhv gedişdir, çünki top C8-dən sonra vəzir itirilir. At D5. Burada da vəzir E5 səhv gedişdir, çünki fil C7-dən sonra artıq oyunu qaralar udur. Vəzir geri çəkilişdən sonra, çünki fil C7-dən B2 piyadası itirilir. At B6, vəzir B3, fil E7, top C2, C6 piyadasına vurmaq istəyirik. At D5 gəlir, vəzir C4. Əgər at B6 geri gedsə, biz vəzir C6-dakı piyadanı vururuq. Qaralar filan gələrək filini qurban verirlər. Məqsəd əks hücum yaratmaqdır. B vurur A. Vəzir B1 şah. Şah D2, top D8. Atla açıq şah elan etmək istəyirlər. Burada ağlar fil D5 atı vururuq. Top D5, şah E3, top B5, top B3 gəlmək istəyir. Hal-hazırda qaralar vəzir vurur C6, top B3, şah E2. Lakin gördüyünüz kimi heç bir əks hücum yaranmadı. Şah H7, F6. F6 gedişindən sonra məqsəd C6 vəziri E4-ə gəlib, top C2-dən C8-ə gəlib mat etməkdir. Top B2-i gəlib dəyişməyə məcburdur. Top B2, vəzir B2, şah F1, şah C2 xalasında gördüyünüz kimi gizlənəcək. Əgər yenə şah elan olunarsa, vəzir A3 gedişinə isə vəzir E8. F7 piyadası zərbə altındadır. Eyni zamanda biz, misal üçün, vəzir A xəttinə seçilərsə, vəzir B3 gəlirsə, burada vəzir F8 gəlib, sonra vəzir C7-i mat etmə imkanımız da vardır. Vəzir E8 gedişindən sonra skvertor təslim olmuş. Bu qədər, növbəti videolarda görüşənədək.